Mən indi vətəndaşlara daim müraciət edirəm ki, ictimai nəzarət haqqında yavaş gedir bu proses, yavaş, hələ öyrəşməmişik. Hələ hesab edirik ki, bəli, orada hansısa icra başçısı bir ağadır, xandır, istədiyini elə bilər, insanları qul kimi işlədə bilər, insanlar da buna dözməlidirlər. Deyirəm ki, verin bu məlumatı, göndərin məktubları. İndi Prezident Administrasiyasında tam başqa bir vəziyyət var. Hörmətli bacı və qardaşlar, Cənab Prezidentimizin Azərbaycan xalqına ictimai nəzarəti artırmaq tapşırığını verdikdən sonra biz Azərbaycan vətəndaşları Cənab Prezidentimizin səsinə səs verərək ictimai nəzarəti artırdıq və müsbət, gözəl işlərə yaxınlıq, çox yaxınlıq, müəyyən gözəl nəticələr də əldə etmişik. Cənab Prezidentimizin apardığı dürüst, qətiyyətli, savadlı siyasəti nəticəsində dünya xalqlarının, dünya millətlərinin Cənab Prezidentimizə olan rəğbəti, simpatiyası olduğundan daha da çox artıb. Biz öz növbəmizdə Quba gəncləri olaraq daima dövlətimizin yanındayıq. Cənab Prezidentimizin dəmir yumruğunun bir hissəsiyik. İnşallah bir yerdə bu ortada olan negatif halları aradan qaldıracaq və Azərbaycanımızı daha da gözəl edəcəyik. Allah hamımıza can sağlığı versin, Allah sizi qorusun. Hörmətli bacı və qardaşlar, keçən çəkilişlərimizdə bu qəbristanlıqla insanların arasında olan yaşıl zolağı çəkmişdik. 9-8 metrəlik zolaqdır. Xatırladım ki, buranı belə yorğanları sataraq, kimlərsə sataraq, üst tərəfdən görsürdü ağaclar kəsilib və bu ağaclar da kəsilməli idi. Və dərhal qarşısını aldıq, çəkib nümayiş etdirdikdən sonra o söküntü dayandırıldı və demək olar ki, bu cənnətə bənzər bu zolağı, sakinlərimiz tərəfindən salınan bu zolağı xilas edik. Görün, bu ağacları kəsmək üçün ya ürəyin daş olsun gerek, ya da valla nə bilim, insan olmayasın gerek. Bu ağacları əl qalxızmaq olarmı? Bu ağacları kəsmək olarmı? Kimsə 1-2 manat pul qazanacaq. Burası satıb bunun yerində nəsə tikmək olarmı? Baxın, siz qeymət verin. Özdə zaborun o tərəfində yarım metrdə qəbirlərdir, qəbirsanlıqdır. Həm bu gigiyenik tərəfdən, həm şəriyyət tərəfindən, həm qanun buna icazə vermir. Olmaz belə şeylər eləmək. Bu ağacları xilas eləməyimizə görə çox xoşbəxtim, Allah haqqı. Olan dərimizin də ruhu yəqin ki, şad olar. Çünki dahi şəxsiyyət Azərbaycanımızın xilaskarı olan dərimiz hər zaman ağacları çox sevirdi. Və bir də xahiş edim sizdən ki, baxın, burada setka var idi. Sakinlər setka sərmişdilər ki, itlər, heyvanlar, inəklər gəlib buranı məhv eləməsin, otların, ağacların. Setkaları açıb atdılar və hələ də belə də qalıb. Xahiş edirəm, bunu açan adamlar gəlsinlər, öz yerlərinə bağlasınlar. Qubamız daha da gözəl olsun. Vəh, vəh, baxın burası da. İnandırım sizə Allaha ki, siz elə burayı yayda görməmsiniz. Yayda görsünüz, deyərsiniz, bura cənnətdir. Burada qırmızı gilaslar, ağ gilaslar, bəhlilər, gavallar, alçalar, almalar, bu ağacları kimisə 1-2 manat pul qazanacaq oradan. Kimisə hansı bir insanlarsa orada müəyyən pullar qazanacaq deyənə bu cür cənnəti əldən vermək olarmı? Xatırladım ki, bu tikilmiş binanın yerində qəbirsanlıqla, ora baxın, yarım metr ölülər arasında fərq var. Bu binanın yerində bir ağaclar, gilaslar, bəhlilər, cənnət edir bura, cənnət, güllər buradan, bu zaborda güllər idi, qırmızı güllər, cür və cür. Adama ləzəli bir ki, cənnətə düşmüşdüm. Və görün buradakı ağacları kəsib nə günə qoydular buraları. Bu bir vəhşilikdir. Bu, Azərbaycanın imicinə, Azərbaycanın təbiətinə qənim kəsilmək deməkdir. Günahdır, belə şeylər eləmir. Baxın, baxın. Bir ağacı əkib böyütmək, bilin, onu mən bilirəm, həyatımdan keçirmişəm, bir evladı böyütməyə bərabər şeydir. Bəs o ağacları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağacları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi müştər salanlar, onlar nasını dağıtmaq lazımdır,
Kovmak lazımdır, uçurtmak lazımdır. Ben Kuba'da yüzlerce ağız ekmişim. Bizim mahalle bir köy vaxtlar ağız idi. Ağızlarım ben ekmişim. Gidek olursun. Özellikle sizinize sual verdiniz mi bugün? Hansı ağızları sulamışsınız? Hayatınızda ümumiyyətlə ağız ekmişsiniz mi? Eksiz çok yaxşı olur. Baxın bu elektrik direği Muxtadır küçəsindədir. Demək olar ki, bir yüngül bir toxunuş qalıb ki, bu direk sınsın, kimisə başına düşsün. Baxın, adam altından keçməyə qorxur, Quba mərkəzidir bu. Sınıb, dəyişən yoxdur. Digər əyilmiş qəzalı direğimizdir. Baxın, bu da Muxtadır küçəsinin aşağı hissəsindədir. Çox, çox təhlükəlidir. Görün, alt hissəsi sınıb. Adam yanından keçməyə qorxur. Görürsünüz. Hər an bir qəza ola bilər. Bir balaca tərpənməyə bəndir ki, kimlərinsə başına düşsün, insanlara xəsarət törətsin, avtomobillərin üstündə düşsün. Xahiş edirəm, bunları qarşısı alınsın. Dəyişilməlidir bu sınıb bunu. Qəzalıdır. Adam qorxur yanına gəlməyə. Bu Heydərli prospektidir. Sabir küçəsindən keçmə. Oyun qaqaşı maşınına düşüb bura. Tavan çox təhlükəli görsə qorxub götürür. Maşına xəsarət verir. Bunun qarşısı alınmalıdır. Xahiş edirəm, bu barədə də bir yapışdırırsınız, neyinirsiniz, baxır. İnsanlara olmaz idi, maşın olardı insan. Adam elə orada qalardı. Görürsünüz, qonaqlar gəlib, xarici qonaqlar. Mən yenə bu körpüyə gəlməyə məcbur oldum. Gəlməyimin səbəbi odur ki, xatırladım ki, cənab prezident bu körpünün bərpasının açılışına gəlmişdir. Yenə də bu körpüdən zibillər atılır insanları göz önündə. Özüm şahid oldum. Buyurun, buyurun, baxın. Utanmadan gəlib körpünün üstündən zibilləri atırlar. Baxın, burada da kanalizasiya suları, çirkəb suları birbaşa çaya axıdılır. Onun qarşısı xahiş edirəm alınsın, zibil atmağı bura yığışdırılsın. Ayıbdır, biabırçılıqdır. Bu dağ çayıdır, təbii çaydır. İnsanlar içir bu sudan. Atmayın bura zibil. Həmçinin burada görürsünüz, maşınlarını getirib zibili çay içinə tökülmə. Pis mənzərə üzə çıxır. Bu bir biz için ayıbdır. Xahiş edirəm bunu qarşısı alınsın. Hörmətli bacı və qardaşlar, bura Qubanın Nizami Parkının 40 pləkan deyilən ərazisidir. Vaxt bu idi, burada Azərbaycanın məşhur müğənniləri nümayiş etdirəcəm. Kliplər çəkdirirlər. Evlənəndə insanlar bura gəlib ailəvi olaraq gəlin, bəyik şəkillər çəkdirirlər. Baxın, indi bura nə xaraba gündə qoyublar. Adam heç ayaq basmaq istəmir. Gecələr qaranlıqdan gezmək olmur. İtlərin əlindən düşmək olmur bu pləkandan. İndi də ki, baxın, xatırladım ki, bura 72 il bundan öncə bu heykəlləri bizə almanlar, alman əsirləri miras qoymuşlar. Qoyduqları heykəllər necə qalıb? Baxın, ayağını sındırmışlar, biyaqları aşağıdan toplamışam, bunu adam ölə gəlirdi. Etməyin belə şeyi, sınıb, restorasiya eləmək lazımdır, qoymaq lazım yerinə. Niyə bunları atırsınız belə? Günahdır, hayıfdır biz üçün bu. Mədəniyyət Nazirliyi hara baxır? Hayıfdır bu heykəllər. Bu köhnə mərmər hissəsidir. Bizim bu dırnaqarası ustalar kim bunu düzəltir? Bəgənməyiblər bu almanlar işin. 30 santi, 20 santi burada sıvır ataraq ağlay qoyublar. Görün, ağlaylar da düşüb, sınıb. Baxın, həmçinin bu birisi. Bura baxın, köhnə halı buranın nə gözəl idi. Görürsünüz? Burada həmçinin rastvor, bu qalığında rastvor dövlətin malın bu cür səmərəsiz yerə istifadə eləmək olarmı? Həmçinin hər yeri, baxın. Burada həmçinin. Bunu öz materialını restorasiya eləmək lazım idi. Bütün xarici ölkələrdə belədir. Xarici abidə 75 ilin abidəsidir, bunu dağıtmaq olmaz.
Bunu düzelten insanlar BMW'ni, Mercedes'i, Porsche'ni yaratan insanlardı. Siz bunların işinin kabağında iş çıkartmışsınız. Hemçinin bakın buralarda böyle. Buraya bakın, burada plakanlar var idi. Görün ne güne sağladılar burası. Sındırıp tökübler. Yanım çık koyular. Pis günden koyular buraları. Hemçinin buranın çerhözü var idi güzel. Geçenk, hündür. Onu dağıltıp yerine diktikleri şeye bakın. Bu da çiştemir. Gülüncüydü, gülüncük, yabırçılıktı. Burada Rafiye mi var idi, Babrov. Allah ona rahmet etsin. O daima buranın köyünü alın, koruyup saklıyordu. Buranın sökende ağlıyordu. Deydi sökmeyin, bu mermerdi, ağ mermerdi buranın geri. Niye sökürsünüz? Burada balkoncuklar var idi. Mehvlediler, balgarka kesmedi ya ki onu. Harici turistler geldiler bura, Almanlar. Köyünü alın görürler axı. Ağlayırlar. Ağlayırlar. Deyirler siz necə insanlarsınız? Ne günü koymuşsunuz buraları? Ona adam el vurardı mı? Siz ne ihtiyarınız çatır ki? Dövlət abidəsidir bu. Tarixi abidədir. Onu söküb. Kimse indi 1-2 maat, 10 maat, 20 maat pul kazanacak. Bu hala salıb. Buraya bakın siz Allah. Dağım dağım. Sökük sökük. Böyle eləmək olar mı? Xahiş edirəm bura xüsusi qayğı göstərilsin. Bura insanların gəlib gedən yoludur. Bütün Azərbaycana gələn Cümə Məscidindən sonra Əng Qubanın ikinci simvol olan yeri buradır. Bura vaxtilə bir gözəl idi. Bu son illər məhv edilər buranı. Nə işıqlar yanır, nə bir ağaclar bitir burada. Mən indi nümayiş etdirəcəm köhnə halın. Yəqin ki, bütün gələn qonaqlar, qubanlar mənimlə razılaşar. Belə demək olmaz. Buranın plakanları ağ mərmər idi, ağ mərmər. 70 ildir bir dənə çatdamamışdı, sınmamışdı. Gəldilər, onları söktülər, yerlərini qoyduqları bu ağlayılar. Bu ağlayla qurtarmaq lazım. Ara baxırsınız, ağlay vururlar. Keyfiyyətsiz ağlay. Başqa şey bacarmırlar. Həmçinin bura, dağım dağım, baxın zibilxana. Bura baxın, bir dənə əl vurmağa bəndi, Allah eləməsin, düşsün. Belə vicdansızlıq olmaz axı, ayıbdır. Dövlətimiz pul ayırır. Dövlətimizin malı niyə görə belə dövlətimizin imicin aşağı salırsınız başqa ölkələrin yanında? Görün, o cür mərmərləri, köhnə buranın, qəlin mərmərlərini sındırıb yerlərinə qoyduqları bu əcaib ağlaydaşlardır, baxın. Gələn turist, gələn qonaq, baxın bunu görür. Bir də bu park çəkib nümayiş etdirmişdim, indi ora 6-cı dəfə də olsa təmir edirlər. 5-ci təmir etmişlər, indi 6-cı oldu son illər ərzində. Türk-Azərbaycan qardaşlıq parkı açırlar. 10 gündür orada işləyirlər. 10 gündür səhər sübdəndən axşama can bütün rəsmilər oradadırlar. 10 dənə fəhləşçi var. 20 dənə qalçıqlı dövlət işçiləridir. Ay qardaş, ay baş üzülüm. Bu parkı indi prorab üzü tikəcək də. Parkı prorab tikəcək. Gəlin siz buralara da baxın da. Parkı prorab tikəcək. Ayı onu açmış olanda gidib baxarsınız. Xahiş edirəm, gəlin bu tərəflərə də baxın. O farkdan ibarət deyil quba. Tökülür buralar. Baxın, bura haranın qabağıdır. Bura gəlmədi, yet turist qalmır. Çünki bu tağlı günbəz hamamının açılışına Amerikan səfir necə gəlir? Kükəni bu halda görüb, çox, nə deyim, baxın da. Özünüz qiymət verin. Bu Ərdəbil küçəsi demək olar ki, belədir. Bütün küçə belədir, baxın. Dağım dağımdır. Ərdəbil küçəsi Qubanın mərkəzi küçələrindən biri olduğuna baxmayaraq, bu küçəyə heç baxan yoxdur. Bu şalmanların görürsünüz, bu cistələrində alminum işıqlar var, deyək ki. Gəldilər, onları hamısını açdılar neçə illər öncə. Və yerinə heç birini qoymadılar. Yəqin ki, onları metal qəbulayan məntəqələrə verdilər. Heç nə qoymayıblar. Gecə buradan keçmək mümkün deyil qaranlıqdan. Göz gözü görmür. Hansı bir qoşulsa, işıq yandırsa, keçəcək. Ya maşın işıqları işıq versə, keçəcək. Yoxsa hələ bir cüngülüdür bura. Bu da ki, həmin qoşumuzun qəza vəziyyətində olan evidir. Artıq burada torpaq sürüşməsi baş verir. Dönər gecə oturmuşduq evdə, ses gəldi. Gecə saat 3 radələrdi. Çıxdım bayra. Gördüm ki, artıq bura sürüşmə zonasına çevrilib, gedir, yol gedir. Ərdəbil yolu gedir. Baxın, həmçinin qoşunun evidir.
dönmeye başverdi. Bu sınıp gedir artık. O geçse bu bütün bu evleri dartıp yolu da paracak özüne. Demek ki Erdebe küçesi mevcut olmayacak. Neçe vaxtı bunu deyirik, gelip bir bakan yoktu. Yalanlar böyle baka gedirler. Xahiş edin bu evler bari bir cemaat kirelerde kalır. Korkudan yaşamırlar evde. Buradaki gedir görürsünüz. Yağını kesmeye korkuram ki gider. Bura merkezdir, merkez. Kuvanın merkezi. Bakın. Senin Azerbaycanımızın güzel şairlerinden biri. Maqbet şairi Mezar Hüseyin. Yakınlarda onun doğum günü olacak. Dedim bir yazılayım. Rahmetlik şairimiz. Çok güzel kelamlarıyla meşhur idi. Özüm de şiir heveskarı olduğuma göre onun mezar üstünde olan bu şiir dikkatimi daima celp edip ve bu şiiri okuyan devletimizin halkımız için ayırdığı o bütçenin yiyen adamlara gelsin. Devlete hıyanet eden adamlara gelsin bu şiir. Devlet öz vazifesinden suistifadə eden adamlara gelsin ve okuyuram. Biri kaçak idi, mərd idi. Biri koçak idi, mərd idi. Biri varlı idi, mərd idi. Biri kasıb idi, mərd idi. Bəs bu namərdlər hardan əmələ gəlib? Bu mənə böyük dərd idi. Allah rəhmət eləsin. Görürsünüz, hamımız öləcük. İnsan kəfənində bir düğmə də olsa fara bilinir. Onu görürsün, nə qədər gecdə gör. Gəlin, gözəl işlər görək. Vətənimizə sədaqətlə xidmətləyək. Qubamızı gözəlləşdirək və biz ölüb gedəndən sonra arxamızda gözəl sözlər desinlər. Sağ olun mənim əzizlərim. Metr hündürlükdə İlham Əliyev zirvəyə, zirvə İlham Əliyevə yaraşır.